hiss edirəm ki, yenə də Azərbaycan əskərinin gücünə ehtiyac qalacaq. Əlbəttə ki, istəməzdim ki, yəni biraz ağır notlarla, yəni öz fikrimi izah edəyəm. Ağır not odur ki, əgər xüsusi əməliyyat olacağı təqdirdə, yəni orada müharibə yəni kimdən olacaq? Yəni qısa bir müddətə, bir neçə gün ərzində Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri üzərinə düşəni etmək gücündədir və edəcək. Ona görə də bu yalnız antiterror əməliyyatı olacaq və o antiterror əməliyyatında da sözsüz ki, Allah qorusun, yaralanan əskərlərimiz də ola biləcək, yəqin ki, olacaq, həyatını itirən şəhid olan qəhrəmanlarımız da olacaq. Yenə deyirəm, Allah əskərlərimizi qorusun. Çox təəssüflər olsun ki, bu günləri Ermənistan və Rusiya üzərinə götürdüyü məsələlərin ciddiliyini anlamaq istəmirlər. Konkret bu əməliyyatların nə vaxt olmaq ehtimalını görürsünüz üzrəyə? Valla o istənilən an başlaya bilər. Yəni bu ölkə rəhbərliyinin qərarından asılıdır və onlar antiterror əməliyyatını başlamaq haqqında qərarını bugün də verə bilərlər, bir aydan sonra da verə bilərlər, bir müddət sonra da verə bilərlər. Onu biz dəqiq deyə bilmərik və bir qədər də, yəni biz təxmin də etsək belə biraz qeyri-ciddi olar. Yəni, tutaq ki, iyul ayının sonu, avqust ayının əvvəli. Amma yəni bu qaçılmazdır. Yəni görünən odur ki, Rusiya sülh məramları üzərinə düşən vəzifəni yerinə yetirmək istəmirlər. Ermənistan hər vəzlə bu prosesi uzadır. Nə delimitasiyaya başlanılıb, nə demarkasiyaya başlanılıb. Amma antiterror əməliyyatı mən yenə də deyirəm ki, faktiki olaraq qaçılmazdır. Ordu da tam hazır vəziyyətdədir. Mən bunu heç gizlətmirəm. Birisi artıq bizim o istiqamətdə iki komando hərbi hissəmiz var. Həm Hadrutdakı, həm də bu yaxınlarda ölkə başı. Ehtiyatda olan zabitlərin təlimləri də o məsələyə də toxunacağım. Yəni həm də Kəlbəcərdəki bizim bir komando hərbi hissəsi. Bir də ayın 23-də yəni ehtiyatda olan hərbi qulluqçuların deməli təlim toplanışı yekunlaşır. Bu çox vacib bir tədbirdir. Şamo bəy, dəyərli izləyicilər, biz Azərbaycanda bu məsələlərə yəni çox ciddi yanaşmalıyıq. İl boyu, ilin 365 günü biz səfərbərli və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşlarının təkcə Müdafiə Nazirliyi ilə deyil, Dövlət Sərhəd Xidməti, Daxili Qoşunlar, ölkənin güc strukturlarının, silahlı qüvvələrin rəhbər şəxslərinlə bir yerdə planların təşkil etməsinin şahidi olmalıyıq. Yəni onlar planları təşkil eləməlidirlər, tərtib eləməlidirlər. Bizim ehtiyatda olan hərbi qulluqçular zaman-zaman təlimlərə cəlb olunmalıdır. Ehtiyatda olan zabitlər təlim kurslarını bitirəndən sonra onlara ehtiyatda olan bir rütbə, yuxarı rütbələr verilməlidir. Və açığını deyim ki, ən böyük arzularımdan biri, hər zaman mən bunu demişəm ki, bizim xüsusən düşmənlə, yəni hələli bizdən sülh müqaviləsi yoxdur deyə mən Ermənistanı düşmən dövlət adlandırıram. Ona görə ki, düşmənlə həmsərhəd olan rayonların icra başçıları, yəni gecə-gündüz bu hazırlığı keçməlidir. Elə bahalı kostyumu giyib kamera qarşısına çıxıb, nə bilim, hansısa fikirlər səsləndirmək olmamalıdır. Onların hər birinin elə o istiqamətdə olan hərbi hissə komandirləri, yəni birləşmə komandirləri, korpus komandirləri, deməli, Dövlət Sərhəd Xidmətinin o deməli, zastavaları və yaxud da ki, diviziyanın komandirləri qədər hazırlıqları olmalıdır. Çünki sabah yenə force major hadisələr zamanı o insanlar qərar qəbul etmək bacarığına malik olmalıdır. Bu günləri biz Bakıda yaşayırıq. Elə Bakının özündə də zaman-zaman müəyyən təlimlər keçirilməlidir, müəyyən hazırlıqlar keçirilməlidir. Mən başa düşürəm ki, indi 40 dərəcədən yuxarı temperaturdur da, istidir. Bizim insanlar deyə bilərlər, nəyə lazımdır? Xeyr, elə o deyir, təlimdə nə qədər çox tər tökərsən, bir döyüşdə bir o qədər az qan axıdarsan, belə bir deyim var. Ona görə də biz hazır olmalıyıq. Özümüz, övladlarımız, bizə yaxın olan insanlar da, yəni bu baş verə biləcək hadisələrə hazırlıqlı olmalıdır. Proseslər idarə olunur ki, uzadın bu məsələni, nə bilim, məsələ uzansın, problem uzansın. Ona görə yəni yeganə məqsədləri, məramları bundan ibarətdir ki, bu məsələ uzansın. Ona görə də sizin dediyiniz kimi, dəyərli Şamo bəy, Azərbaycan əskərinin gücünə ehtiyac olacaq. Azərbaycan əskəri də o tapşırığı tam şəkildə yerinə yetirəcək.